Azərbaycan futbolunda böyük bir skandal baş verdi. Demək, iş adamı gedir, Turan Tovuz komandasını götürür, milyonlarla vəsait xərcləyir və gəlib Avropa kubokuna onu daşıyır, 3-cü yeri tutur və məlum olur ki, bu komanda 10 il Avropada iştirak edə bilməz. Çünki bu əvvəllər hansısa bir cəzası olub. Bu cəzası ilə bağlı da kluba əvvəlcədən heç bir məlumat mətbuatda verildiyi kimi verilməyib. Bunun özü bir korrupsiyadır. Bizdə korrupsiya haqqında qanunun 2.1.8-ci maddəsində göstərilir ki, qanunla müəyyən edilmiş hallarda dövlət orqanlarının səlahiyyətini yerinə yetirən qeyri-dövlət orqanlarında təşkilati, sərəncam verici və ya inzibati təsisat funksiyalarını həyata keçirən şəxslər də korrupsiya pozuntusunun subyekti ola bilərlər, hüquq pozmanın subyekti sayılırlar. Və belə bir vəziyyətdə indi bu gələcək bir korrupsiya əməlinin nə nəticə doğurduğunu mən söyləyeyim. Hansı iş adamı gedib artıq milyonlar xərcləyib bölgədə bir komandanı dirsəldib, orada idman həyatını canlandırar. Kim bundan sonra bu vəsaiti xərcləyər? Yəni ona görə də biz bu məsələlərdə kiçik bir epizod kimi məsələlərə baxmamalıyıq. Dünənləri Azərbaycan mini futbol üzrə milli komandası Avropa çempionu oldu. İkinci dəfə də Avropa çempionu olur, bir də dünya çempionu olur. Və hanı deyirdilər Azərbaycan futbol ölkəsi deyil, ona görə uğur qazana bilmirik. Demək, qabiliyyətli adamlar iş başında olanda komanda Avropada birinci yeri tutur, dünyada birinci yeri tutur. Və ona görə də biz indi təsəvvür edin bu korrupsiyanın nəticəsi, uzun illərdir xərclənən vəsaitlərin nəticəsini mən kiçik bir demək faktlarla söyləmək istəyirəm. Özbəkistanın 60 futbolçusu legioner futbolçudur, xaricdə oynayır. Gürcüstanın 120 futbolçusu, Ermənistanın 40 futbolçusu və hamısı da ölkəyə valyuta gətirir. Azərbaycanın cəmi 9 futbolçusu oynayır və orta və aşağı səviyyəli klublarda, futbol ölkələrində. Və təsəvvür edin ki, bu özü həm də ölkəyə pul gətirmə deməkdir, ölkənin nüfuzu deməkdir. O baxımdan da mən hesab edirəm ki, bu təkcə biz korrupsiyanı bir sahədə, dövlət qurumlarında hansısa bir epizodik məsələlər kimi baxmamalıyıq. Adi bir nümunə, bir xəbər verməmə, bir məlumatlandırmama bir futbol klubunun təkcə taleyini həll eləmir, bütövlükdə idmanın taleyini həll edir. O baxımdan da mən hesab edirəm ki, burada məsuliyyət məsələsi üzərində ağırlıq yönəldilməlidir. Gələcəkdə əgər bu istiqamətdə hansısa dəyişiklik olacaqsa, bunu biz etməliyik ki, heç olmasa insanlar hansısa sahəyə diqqət yetirəndə, oranı qaldırmaq istəyəndə, oranı hansısa bir şəkildə ölkənin nüfuzu üçün istifadə eləmək istəyəndə, sonra peşman olmasınlar və bugünkü kimi pərişan duruma düşməsinlər. Diqqətinizə görə təşəkkür edirəm.